Herkese salam arkadaşlar. Bugün sizinle bir yerde Age of Story 3'te Türkiye ile Osmanlı qurma serisinə başlamış bulunmaktayıq. Video keçməmişdən əvvəl bir alqış gözləyirəm. Sizdən alqışlayın. İkinci olaraq dostlar, bu videoya çox böyük bir edit sərf elədim məncə, yəni. İstədiyim bu editə görə, videoya görə mənə bir like atmağı çox görməyin. Direkt like'ı atın, videoya başlayaq dostlar. İndi Osmanlı serisini necə başladıq? Bacı Osmanlı nə qədər ərazidən, hansı ölkələr var Osmanlı ərazisində, ona baxmaq lazımdır. Yəni çoxdur, Bosna Hersek. Yəni bunların hamısını ələ keçirə biləcəyik. İlk başda bu ərazilərdən başlamağı düşünürəm. Ondan sonra Avropa əraziləri ya da fərqli də ola bilər. Tam bilmirəm bu dəqiqə. İndi bizə lazımdır nə? İlk başda diplomasi puanlarını gəlirik, avantaj puanları, agresif genişlənmə yox, aylıq gelirimiz artıraq. Bir də ki, buradan gəlirik diplomasi puanı, din döyüşləmə yox. Hani o? Diplomasi puanı verib bir dənə. Ondan sonra dostlar İtaliya dövləti ilə aramızı yaxşı eləməliyik. İtaliya ilə bir ilişkimiz olsun, dostluq ilişkisi. Deməli bunları artırırıq biraz. Deməli askeri danışmanımız kim olsun, bu ola bilmir. Onda ən yaxşısı bu dostlar məncə. Seçdim indi. İndi buradan gəlirik, başkəndi yüksəldiririk, yüce mahkəmə yüksəldək. Bəs indilik bu qədər. 30.4 katımız var. Ordu baxımında qısırıq indilik. Hələ ki lazım deyil, bir döyüşə ehtiyacımız yoxdur. İndi bizə nə lazımdır? İtaliya ilə bir dostluq əlaqəsi quracağam, yəni ittifaq deyim, yəni daha çox. Ondan dolayı adam modemi söktü. Biraz para lazımdır. Aramız yaxşı olsun, məncə o da bizi qəbul edir. Təxmini 165 daha döndərdim. Biraz daha pul yatırmaq lazımdır. Onun üçün hızlı bir 4'e alaq. İran qarşısında təhlükəsizlik alacağam. Təbii ki, bir də Rusiya. Yox, Rusiya olacaq. Tamam. Bunlarla sağlamazlıq faktı İtalyanın da bir dostluq əlaqəsi çox yaxşı olacağını düşünürəm. Deməli, bizə nə lazımdır indi? Biraz daha arman göndərək. Deməli, aramız əslində yaxşı ola bilər, amma oyunu biraz hızlandıracağım indi. Aramız yaxşı ola bilmir bizim. 2 hours later. Hadi ittifakı vardı kardeşim, bir icazə ver, ittifak alaq da. Şimdi işin rengi değişti hocam. Kusuruma bakma. Biz de veriyoruz özümüzə. İcazə vermədi, gördüğünüz üzere. İcazə vermədi. Heç nə olmaz. En azından bir saldırmazlıq yenə deyirəm. Saldırmazlıq bir paktı eləyək. Saldırmazlıq paktı. Buna etmək olmaz. İran'a gidiyorum da. İran'a etmək olmaz. Rusiyanı nəsə elə bilərimi? Tamam. Bak bu çox gözəl bir hərəkət idi dostlar. Gözləmirdim. İran Türkiyə ittifaqlığı qəbul təbii ki. Deməli, bu bizə böyük bir dəstəkdir dostlar. Belə bir ehtimalın düşmə ehtimalı çox çətindir. İraqla daha çox ittifaq olur. Tamam, bir şey yoxdur indi. Bir də ordumuzu artırırıq. Nə də olsa arkamızda yine İranlar bir təhlükədə bizə yardım edirlər. Sen ne anlatıyorsun be abla, gözünü seveyim be abi. Böyle mi olduk abi şimdi ya? Deməli bizə biraz da bu modern örgütlərdən lazım idi. Tamam, yeterlidir. Şimdi ilk başlayacağız Suriye'ye daxil oluruq. Suriye ərazisi direkt. Deməli Filistin dövləti bizə bir şey edə biləcək dövlət deyil adam. Yəni ilk başda dostlar gördüyünüz üzere Suriye ərazisini alırıq. Çox rahat bir şəkildə alacağıq mı? Aldıq. Osmanlı əraziləri indi tamamlayacaq. Baxırıq buradan təxmini. Deyəsən baxmışdım, İdlib idi. Bir də ki Arak, Hasiba, bir də Nusaybin əraziləri. Buranı aldı. Bura. Tamam. Bitti deyə düşünürəm. Bu qədər olmalıdır mən bilən qədərilə. Deməli, dinlərdə dəyərli yoxdur. Din eynidir dostlar. Orada. Din dönüşmə ehtiyac yoxdur kısaca.
İndi deməli yüksək məhkəmənin altına başkənt yüksəldək. Ondan sonra gəlirik direkt heç uzatmadan. Bazı dövlətlər direkt xərcləyir dostlar. Yəni bizə çox vaxt itirməsinlər deyə direkt Ermənistanı da məğlub eləyək. Yəni İranı bir daha çağır. Tamam. Bunu özüm həll edəcəm bu arada. İranı çağırmalı ehtiyac yox qədər döyüşə. Yəni özümüz də həll edə bilərdik, amma olmadı. Ordumuz çox az idi dostlar. Yəni giriş olmur. Yani biraz olmadı. Direkt bərazlərdə alıq. Ben İrəvan ərazisinə daxil olan və aldım. İndi bizə buradan biraz deməli Ermənistan ərazisi Yerəvan Quyumdur. Bərazlərdə direkt direkt alıq. Bana bu videodan 20 like gözləyirəm. Bacı ata bilərsiniz. Çox inanmıram, 20 like gələcəyinə inanmıram, amma bəlkə bir ehtimal, yəni çox aşağı ehtimaldır. İndi Gürcistan ərazisi, bax heç uzatmıram Gürcistan'a, direkt daxil olan. Os yox olmaz. Bizim hələ ki ittifaqımız sayılır. İttifaq nədir? Aramızda döyüş olduğu üçün elan edə bilmirəm qısaca. Deməli Yunanistan'a ələ keçirəcəm. Yunanistan'a baxmışdım. Yunanistan bütün ərazisi lazımdır bizə. Deməli Yunanistan'ı ələ keçirmək üçün deməli bizə lazımdır Romanya ilə döyüşmək lazımdır bizə. Sonra tam Romanya ilə döyüşəcək, bir də Yunanistanla. Yəni asandır məncə, yəni arxamızda olsa kim varsa, yəni bizim arxamızda bu dəqiqə İran var. Yəni bizi hər adam uda bilməz dostlar. İranın ordusu o qədər də aşağı deyil. Deməli buradan gəlirik. Baxın direkt bir səviyyə daha artırıq və məncə yəni rahat bir şəkildə udacağımı düşünürəm. Yunanistan'a direkt dalıram. 47'de ama yani udarız diye düşünürəm məncə. Tamam, var son anda tutdu. Mən bir istəyirəm ki bu ordunu tamamlayan məhv edeyim. Sonra tam bu dəqiqə Romanya ordusu var. Ondan da İran müharibə aparırsa deyə düşünürəm. Biz bu dəqiqə bu əraziləri alaq. Yani biraz Romanya çox şeydir. İlerleyip ərazilərimizdə ilerleyeceğini bilirdim olsa, ama burada ilerleyeceğini bilmirdim. Biraz yerinde diyanda karşısında niye yerinde diyanda? Bu da bitti. Şimdi biz bu ərazilərə direkt daxil olaq. Mən İran çağırmışam. Ben niye gəlməyib belə də? Və gəlib mi görmədim. Gəlibdi. Romanya'nı olsa özü məğlub edəcək. Romanya məğlub elədi gördüzlərə. Və məğlubiyyəti uğramağına çox az qaldı. Çox az bir ərazi. Tamam. Yunanistan mən bildiyim qədərlə hamısıdır. Sizə də bir göstərim. Yunanistan ərazisinin hamısını ələ keçirməliyik. Bundan dolayı bir Yunanistan bütün ərazi olaraq seçirəm. Amma seçə bilmirəm. Niyə seçəmirəm? Belə şey olmamalıdır məncə. Yəni çox pis oldu dostlar. Yəni tam belə deyirəm ki, udacam, ərazinin hamısını ələ keçirəcəm. Olmur. Tam bu əraziləri ələ keçirəm. Onda buranı da buraxırıq. Buranı da ələ keçirəm. Yunanistan burada 2 dənə ərazisi qalıb. Onu da sonra ələ keçirəcəyimi düşünürəm. Direkt basıram. Məncə yəni bu qədər ərazi indilik bəsdir deyə düşünürəm. Və geri çəkiləcəm. Bu ərazilərin hamısında gördüyünüz üzrə biraz daha din sünilik işlər aparam. Məncə yəni bu video dostlar yəni dolu olan bir video oldu. Ermənistan ərazisindən Quyumlu və Yerevan aldıq. Sonra buradan Suriya ərazilərindən Arrakak və Hasiba və İdlib ərazilərini aldıq. Nusaybin ərazisini burada. Yunanistan da demək olar çox böyük ərazinin hamısını aldıq desək yeridir. Məncə bu videonu burada sonlandırmaq daha yaxşı olar deyə düşünürəm. Bu arada son olaraq da bir İraqla aramızı baxaq. Yoxdur aramız, o qədər də saldırması faktına görə. Bir Rusiyaya da baxaq. Yoxdur hələ də. Tam sıxıntı yoxdur. İran deyə bir ittifakım var və indidən Osmanlı ərazisini qurmaq yolunda böyük bir
iş apardıq gördüyünüz üzrə. Bu videonu burada bitirəm. İnşallah videonu bəyəndiniz. Bu videonun davamı ya sabah ya ondan sonraki gün gələcək. Sağ olun.